Salam izleyiciler. Bu videoda düz xəttli hərəkətdən termodinamikaya qədər mövzuları əhatə edən mövzu sınavını sizinlə paylaşacağam. Yenə qeyd edirəm, buradakı suallar düz xəttli bərabər sürətli hərəkətdən, yəni ilk bölmədən termodinamikaya qədər olan hissəni əhatə edir. Yenə əgər sualları mənimlə bərabər işləmək istəsəz, ya videonu dayandırıb bu şəkildə işləyə bilərsiniz, ya da ki PDF-i Telegram'da paylaşıram, oradan əldə edib özünüz işləyə bilərsiniz. Həmçinin bundan əvvəlki sınaqların da, yəni sizinlə paylaşdığım sınaqların da əksəriyyətinin PDF-i Telegram'da paylaşıram. Link açıqlamada yerləşdirilib. İlk sualdan başlayırıq. Deməli, yer səthindən şaquli yuxarı atılmış 10 kilogram kütlə cisim sürətinin zamanlamasılıq qrafiği verilmişdir. 5 saniyə ərzində ağırlıq qüvvəsinin gördüyü işi hesablayın. Bunu əslində yer dəyişməyə görə də hesablaya bilərik. Çünki baxsaz burada ağırlıq qüvvəsi ilk 4 saniyədə şaquli yuxarı atılmalı. Müsbət iş görüb. Üzr istəyirəm, mənfi iş görüb. Çünki yuxarı qalxır ağırlıq hərəkətinin əksinədir. Sonrakı 5 saniyədə isə müsbət iş görüb. Yəni bunu tapmağın bir yolu başlanğıc sürəti. Burada T qalxma bərabərdir 4 olduğu üçün. V sıfırda bərabərdir JT qalxma. Yəni buranı tapırıq ki, bura 40-dır. Çünki müqavimət nəzərə alınmır. Belə olduqda bu birinci yer dəyişməni tapsaq, qırmızı işıqlanmış hissədir. S1 bərabərdir 40 vurulsun 4 bölünsün 2 və yaxud H maksın tapılmasıdır bu. Bu da verir, deməli 80 metr. Yəni birinci hissədə ağırlıq 80 metrə qarşı mənfi iş görüb, ağırlıq qüvvəsi 100 Newton'dur. F ağırlıq bərabərdir mg. Ona görə 100'ü vururuq 80'e. Mənfi cavab olur. Mənfi 8 kilojoul. Bu ilk hissədəki görülən işdir. Amma 5-ci saniyə dediyinə görə, yəni burada da bir yer dəyişmə var. Buradakı sürəti 10'dur. Çünki V bərabərdir jt ilə dəyişdiyinə görə sürət hər saniyə 10 metr bölü saniyə artır. Buradan da bu fiqurun sayəsini tapsaq, 10 vurulsun, 1 bölünsün, 2, 1 vur 5-dən 4 çıxdıq, 1. Bu da verir, deməli 5. Və ağırlığın ikinci hissədə gördüyü işi tapsaq, 100 vurulsun, 5, cavab olur 500. Bu da bərabərdir 0,5 kilo çox. Sonra 0,5 ilə mənfi 8 toplayanda cavab olur mənfi 7,5 kilo çox. Və yaxud bunu daha, yəni birinci üsul buydu, fiqurun sayəsi ilə tapmaqdır. Və yaxud daha asan bir üsul yer dəyişməyə görədir. Yer dəyişməni tapsaq, S bərabərdir V sıfır T çıxılsın JT kvadratı bölü 2. Yəni V sıfır 40'dır. 40 vurulsun 5 çıxılsın. 10 vurulsun 25 bölü 2. Buradan alınır 75. Yer dəyişməsi 75 metrdir və ağırlıq burada mənfi iş gördüyünə görə, çünki yer dəyişməsi mənfidir, yuxarı qalxıb. Ağırlığın gördüyü iş tapanda mənfi mg vurulsun 75, yəni mgh. Bu da mənfi 100 vuran 75, cavab olur 7500. Yəni 7,5 kilojoul. Beşinci sual. Öz hərəkət nəticəsində cismin və ya zərrəciklərin malik olduğu enerji hərəkət deyirsə, kinetik enerji deyilir. Yəni cismin öz hərəkət nəticəsində özünün və ya zərrəciklərinin malik olduğu enerjidir. İkinci. Sabit dartı qüvvəsinin təsirilə düz xəttlər keçən cismin yer dəyişmə zaman qrafiği verilmişdir. Hansı hissədə sürtünmə qüvvəsinin modulu dartı qüvvəsinin moduluna bərabərdir? Əgər F dartı bərabərdir F sürtünmə olarsa, bu zaman F əvəzləyici bərabər 0'dır. Yəni əvəzləyici qüvvə 0'dır. Belə də olduqda Newton birinci qanununa görə V bərabərdir konstantdır. Yəni cisim ya sükunətdə qalır ya da düz xəttli bərabər sürətli hərəkət edir. Burada isə dartı qüvvəsinin təsiri ilə deməli hərəkət edən cismin yer dəyişməsinin zamanlaması qrafiği verilib. Hərəkətin birinci hissəsi bərabər sürətlidir. Sadəcə x oxu istiqamətindədir. İkinci hissə sükunətdədir. V bərabərdir 0'dır. Üçüncü hissədə isə bərabər sürətlidir. Yenə sadəcə x oxunun əksinədir. Ona görə hər üçündə, yəni 1-də də, 2-də də, 3-də də dartı sürtünməyə bərabərdir. Yəni ya V bərabərdir konus, ya da V bərabərdir 0 şərtini ödəməlidir. Bu qrafiklər üçü də bu şərti ödəyir. Əgər V qrafiki versəydi, bəzən V qrafiki ilə qarışdırır uşaqlar, V qrafiki versəydi, yalnız 2 götürərdi.
Altıncı soru. Şekilde elastiklik kuvvetinin modulunun yayın deformasyonunun asılı olarak verilmiştir. Yayın 40 santimetre tartılmasını ne kadar iş görmek lazımdır? Burada elastiklik kuvvetinin gördüğü iş potensial enerjinin değişmesine beraberdir. 40 santimetre dartmak dediğine göre başlangıcı 0 götürürük ve yazarız A beraberdir. Kx kvadratı bölü 2 veya fx bölünsün 2. Burada f 80, burada 40 santimetre değil. 40 santimetre 0,10'da 4 metredir. Bölünsün 2. 30 için de 2'ye böldük. Cevap olur 16. Beğendim. Yine kaydedirəm. Elastiklik kuvvəsi konservativ kuvvədir ve elastiklik kuvvəsinin gördüyü iş de potensial enerjinin değişmesine beraberdir. Veyahut bizim elastiklik kuvvəsinə karşı gördüğümüz iş yine potensial enerjinin değişmesidir. Sıfırdan geldiğine göre, yani biz yazırıq Kx kvadratı bölü 2 çıxılsın 0 veya da ki fx bölü 2 çıxılsın 0. Yani ona göre elastikliğin gördüğü iş fx bölünsün 2'ye beraberdir. Üçüncü sual. Verilmiş figurun səthə gösterdiği təzyiqlər arasında hansı münasibət doğrudur? Təzyiqin düsturunu yazsaq P beraberdir. F bölünsün S'dir veya yaxud yaza bilərik MJ bölünsün S. O zaman biz P1'i tapsaq, P1 beraberdir. 3MJ bölünsün 3S. Burada kalır MJ bölünsün S. P2'ni tapsaq, ikinci cismin üzerinden yazıram. P2 beraberdir. MJ bölü S. P3'ü tapsaq, P3 beraberdir. 3MJ bölünsün S'dir. Bu müqayisədən görürük ki, P1 ve P2 bir-birinə beraberdir. Yani P1 beraberdir P2. Ama P3 büyüktü bunlardan. Yani küçüktü P3'den. 1 beraberdir 2'ye ve küçüktü 3'den. Bu variantı. Çünkü təzyiqin düsturuna bakanda MJ bölü S'dir. Kütləsi artan da təzyiq artır. Sahəsi artan da isə azalır. 7-ci sual. Eyni iki təzyiqime 10 ve 5 Nm təsirli aldığı təzyiqlerin nisbətini hesaplayın. Birinci halda aldığı təsiri tapsaq, yəni A1 bərabərdir. Böyük qüvvədən kiçik qüvvəni çıxırıq. 10 çıxılsın, 5 bölünsün, M'dir. Bu da yazırıq, 5 bölünsün, M. İkinci halda qüvvələr eyni istiqamətli olduğu üçün A2 bərabərdir. 15 bölünsün, M'dir. Və bizdən istədiyi A1 bölünsün, A2'dir. A1'in yerine yazırıq, 5 bölü, M. Böləndə tərsinə döndüyünə görə A2'ni yazırıq, M bölünsün, 15. İxtisar gedəndə qalır. Deməli, 3'te 1. Yəni, A1 bölünsün A2 bərabərdir 3'te 1'e. Çünki təzyiq əvəzləyici qüvvəyə düz bir mütənasibdir. Birinci də əvəzləyici qüvvə 5 Newton, ikinci də 15 Newtondur. İkincinin təzyiqi 3 dəfə çox olduğu üçün qüvvəsi, üzr istəyirəm. İkincinin qüvvəsi, əvəzləyici qüvvəsi 3 dəfə çox olduğu üçün təzyiqi də 3 dəfə çoxdur. 4 və 8'e baxacağım. 4. Verilmiş qrafiklərdən hansı izoxor soyumaya uyğundur? İzoxor prosesdə PT-dən düz asılıdır. Yəni xəttaslıq deyil, düz asılıqdır. Bunu Mendeleyev Klaperon'dan alırıq. PV bərabərdir μ T-dən. Əgər biz P-ni tapsaq, P bərabərdir μ T bölünsün V-dir. İzoxor soyuma deyirsə, P-nin T-dən asılığı düz asılıq götürəcək, yəni sıfırdan keçməlidir və istiqamət geri olacaq. Cavab yalnız 2-dir. Nə 1, nə də ki 3 izoxor prosesə uyğun deyil. Çünki izoxor prosesdə düz asılıq olmalıdır. Yəni qısaca belə yada saxlaya bilərsiniz. Sıfırdan başlamalıdır qrafik. Ən azı qırıq-qırıq xətlərlə sıfıra çatdırmalıdır. 8-ci sual. Hərəkət tənliyi verilib, cismin 1 saniyə anda sürətinin proyeksiyasını hesablayın. Buradan sürətə keçsək, yəni x bərabərdir. Bizə verilən ifadə 1 saniyə. Deməli, x bərabərdir 3 üstəgəl t çıxılsın t kvadratıdır. Bilirik ki, v bərabərdir x üçlük. Törəməsin alanda 1 çıxılsın 2 t. Və 1 saniyə zaman müddətində sürətin proyeksiyasını deyirsə, buradan 1 çıxılsın 2 cavab olur. Deməli, mənfi 1. A variantı. Və yaxud tənlikdən birbaşa götürürük. V 0 bərabərdir 1. A bərabərdir mənfi 2, V də bərabərdir V0 çıxaq AT.
Əslində üstə gəl alt edir, mənfi olduğuna görə çıxacaq. Ona görə bir çıxılsın, iki cavab olur mənfi bir. 9. Eyni zaman müddətində saatin saniyə və dəqiqə qrəvinin dövrlərinin sayı arasında hansı münasibət doğrudur? Bunu tapmaq üçün periodların yazırıq. Saniyə qrəvinin periodu 1 dəqiqədir, yəni 60 saniyə. Dəqiqə qrəvinin periodu isə 60 saniyə, yəni 60 dəqiqədir. Və eyni zamanda dövrlərin sayı periodla tərs mütənasibdir. Çünki periodun düsturunu yazsaq, T bərabərdir kiçik T bölək N-dir. O zaman biz N-i tapsaq, N bərabərdir kiçik T bölək böyük T. Yəni, N saniyə bölünsün N dəqiqə. Perioddan tərs olduğuna görə yazırıq T dəqiqə bölünsün T saniyə. Yəni 60 bölünsün 1 cavab olur 60. Buradan alırıq ki, saniyə bərabərdir 60 dəqiqəyə. Yəni cavab B variantıdır. Sonra 13-cü sual. Cismin sürətinin proyeksiyasının zaman elastiklik qrafiki verilib. Qrafikin göstərilən hissələrində cismə təsirin əvəzləyici qrafik proyeksiyası hansı münasibət doğrudur? İlk olaraq sabit hissəni götürür. Yəni F3 bərabərdir 0-dır. Üçüncü də qüvvə sıfırdır. Burada fərqli olan cavabları atırıq. Burada ikini sıfır verib cavab ya B ya da Y variantıdır. Və hansı daha tez artırsa, yəni 2 birdən daha sürətli artdığına görə, çünki burada A2 böyükdür A1-dən, bilirik ki V-yə yaxın olan, yəni daha dik olan qrafikin V-si çoxdur. Ona görə F1x kiçikdir. F2x-dən, yəni 2x böyükdür 1-dən. Və 3 bərabərdir 0-a. Cavab B variantıdır. Yenə qeyd edirəm, V-nin qrafikindən hansı daha dik formadadırsa, yəni hansı daha tez artırsa və yaxud daha tez azalırsa, onun qüvvəsi də böyükdür. 10-cu sual. 2πn omega r bölü a ifadəsilə hansı fiziki cəmiyyət təyin edilir? N dövrlərin sayı, omega bucaq sürəti, r radiusdur. A da mərkəzə qaçma təcilidir. Biz bu düsturu Y buradan yazsaq. 2πn deməli R omega bölünsün A. Əslində burada bir saniyə və eyni vahidə gəlib çıxacaq. Omega'nın düsturlarından birini yazsak, burada omega kalsın. A'nın yerine yazarız. A beraber omega V düsturu var. Yukarıda da 2πn R vurak omega. Omegalar gelir. Burada 2πn R yerinde kalsın. V'nin yerine 2πr N bölünsün T yazsak. Bölende T qalxır yuxarı. Yəni bu hissələr ixtisar edir. Cavab qalır T. Yəni zaman. Zamanın vahidinə uyğundur. 14-cü sual fərqli sualdır. 14-ə çatmadan 11-i izah edeyim burada. Başlanğıc həcmi 2 litr olan verilmişdir ideal qaz halını 2 halına keçərkən bir halından 2 halına keçərkən gördüyü işi hesablayın. Başlanğıc həcmi 2 litrdir. Bir halından 2 halına burada baxırıq izobar genişlənmədir ya da izobar qızmadır. Fikir verirsə temperatur 100-dən 400-ə gəlib. Yəni T2 bölək T1 izobar proses üçün V2 bölək V1-dir. Bu da bərabərdir 4-ə. 400 bölək 100. Buradan V2-ni tapsaq, V2 bərabərdir 4V1. 2-ni 4-ə vururuq 8. Deməli görülən işin düsturu A bərabərdir P vurulsun V2 çıxaq V1. Kəmiyyətləri yerinə yazırıq. P 100 kilopaskaldır. Yəni 100 vurulsun 10 üstü 3. V2 çıxaq V1-i də 8-dən çıxırıq. Buradan yazıram V2 çıxaq V1 bərabərdir. 8 çıxılsın 2, 6. 6 litrdir. Kub metrə çevirəcəyim. Yəni 6 vuraq 10 üstü mənfi 3 kub metr. 10 üstü 3-lər gedir. Cavab olur 600. İzobar proses olduğu üçün temperaturla həcmi düz mütənasib götürdük. Yəni temperatur 100-dən 400-ə gedib 4 dəfə artıbsa, həcm də 4 dəfə artıb. Ona görə başlanğıc halda əgər həcm 2 litrdirsə, sonda həcm 8 litrdir.
Həcm dəyişməsi 6'dır. Litr olduğuna göre, yani 6 litri yazdıq. 6 vurak 10 üstü mənfi 3 kub metr. Gətirib düsturda, işin düsturunda yerine yazanda alınır 600 joule. Çatdıq 14. suala. Şəkildə verilən M kütləli yük 40 Nm qüvvənin təsiri altında tarazlıqdadır. Yükün kütləsini hesablayın. Blokların çəkisinə və sürtünmə nəzərə alınmır. Bu biraz farklı birleşmedir. Yani bu tip birleşmelerde tapmak için iplerle gideceğim. Bura baksak F40'dırsa ipin bu diğer tarafında da güvve olacak 40 Newton. Yani burada təsir edən güvve 40'dır. 40 Newton burada var. Yuxarı çıkacak. 40 ile 40'ı topladık. Bura düşür 80. Bura 80'dirsa bu tarafta 80'dir. 80 ile 80'i topladık. Bura düşür 160. Burada 160'dır. Mən bu cismi yuxarı çəkən hissələrdə qüvvələrə baxsaq, 160 Newton buradadır, 80 Newton buradadır, 40 Newton burada. Ona görə ümumi qüvvəni tapanda 160 üstəgəl 80 üstəgəl 40 bu verir 280 Newton. 280 Newton da MJ bərabərdir 280 yazsaq, M bərabərdir 28 kilogram. İyi bəndir. Sırf iplərə görə getdik burada. Yəni, əgər F-dirsə, burada F-dir. Yəni, buradan 40 Newton yuxarı doğru da artır. Çünki sağda 40-sa, solda da 40 olmalıdır. Eyni qayda ilə bu ikisi 40 olanda burası 80 olur. Deməli, bu ipə də düşür 80. Bura 80, bura 80-dirsə, bu olur 160. Deməli, soldakı ip olacaq 160. Sonra bu üçün bir yerdə topladıq. 280 Newton və yaxud 28 kilogram verdi. 15-ci sual. F qüvvəsinin təsiri ilə üfüqi müstəvidə hərəkət zamanı M kütləsinə təsir edən sürüşmə sürtünmə qüvvəsi hansı fərqi tapılır? Burada sürüşmə sürtünmə qüvvəsini düsturun yazsaq, F sürtünmə bərabərdir. Mü vurulsun N. N reaksiya qüvvəsidir. Əgər qüvvə yuxarıya doğru da artırsa, burada FY üstündən yuxarı da artır. Deməli, N bərabərdir. MJ çıxılsın FY və ya N bərabərdir. MJ çıxılsın F sinüs alfa. Çünki Y toplananı sinüs alfa ilə tapılır. Bunu Y toplananı biz paralel götürsək, qarşıdakı kateti verir. Buna görə FY-in yerinə yazdıq. F sinüs alfa. Deməli, bu düsturu davam eləsək, sürtünmə qüvvəsinin düsturu olacaq. M vurulsun, MJ çıxılsın, F sinüs alfa. Üzərindən dartdığımız üçün sürtünmə qüvvəsi azalır. 13-cü sual. Hansı qrafik verilmiş maddənin istilik tutumunun həcmindən asılı qrafikına uyğundur. İstilik tutumunun burada verilmiş maddə deyil. İstilik tutumunun düsturu yazsaq C bərabərdir. C vurulsun M'dir. Bu da deməli C vurulsun rho B. Yəni verilmiş maddə isə sıxlığı sabitdir, həcmindən düz asılıdır. Çünki həcm artdıqca kütlə artır, kütlə artdıqda istilik tutumu artır. Xüsusi istilik tutumu kütlədən asılı deyil, amma istilik tutumu kütlə ilə düz mütənasibdir. Çünki böyükse bərabərdir, kiçikse vurulsun M-dir. 16-cı sual. Yerin mərkəzindən uzaqlıqları R və 2R olan A və B nöqtələrində cismə təsir edən ağırlıq qüvvələri bərabərdir. Kosmik cisimlər kütlələrin nisbətini hesablayın. R hündürlüyündə təsir edən ağırlıq qüvvəsi bir də 2R hündürlüyüdür. Yerin səthində olan hündürlük səfələnirsə yerin mərkəzindən. Burada bilirik ki, 4 dəfə az olacaq. Yəni, amma ağırlıq qüvvələri bərabərdir deyirsə, deməli yazırıq MB vurulsun M yer, bölünsün 4 R kvadratı bərabərdir. Yəni, bunu qarşıda J də var. J, M1, M2 bölünsün R kvadratına yerinə qoyduq. M2-nin yerinə M yeri qoymuşam. Bərabərdir. A nöqtəsi üçün yazıram. Deməli, J vurulsun MA vurulsun M yer bölünsün R kvadratı. Burada M yerler getdi. J'leri ixtisar aparsam. R kvadratlarını da aparsam. Alırıq ki 4. Çarpaz vuranda MB bərabərdir. 4 MA'ya. Yəni B'nin kütləsi A'dan 4 dəfə çoxdur. Ona görə də B bölünsün A istəyirsə nisbət bizə verəcək 4. D variantı. Uzaqda olanın kütləsi daha çoxdur ki qüvvələri eynidir. 19.
Üfüqün müstəvidə bərabər yerləşən hər şeydən cismin kinetik potensial və tam enerjisi necə dəyişir? Üfüqün müstəvidə bərabər yerləşir, yəni düz yolda yerləşir. Burada V artır. Yerləşirsə, sürət artırsa, kinetik enerji artır. Çünki kinetik mv kvadratı bölü 2-dir. Potensial enerji dəyişmir, tam enerji də artar. Potensial enerji ona görə dəyişmir ki, ya potensial bərabərdir mc h-dır, yəni hündürlük dəyişmir. Tam enerji ona görə artır ki, ya tam bərabərdir, ya kinetik, üstəgəl ya potensial. Əgər kinetik və potensialdan biri sabitdirsə, məsələn burada potensial sabitdir, digəri artsa tam artır, azaldıqda isə azalır. Oynayabilirim. Düz xəttli bərabər tətəlləşdirən cisim başlanğıc anda A nöqtəsinə keçir və 10 saniyə ərzində B nöqtəsinə çatır. Şəkillərsən cismin B nöqtəsindən keçən andakı sürətini hesablayın. Deməli, düz xəttli bərabər tətəlləşdirir. Fikir verirsiniz, A nöqtəsindən keçən anda başlanğıc sürəti 5-dir və B nöqtəsinə 10 saniyədə çatır. O zaman A-dan B-yə qədər yer dəyişməni tapsaq, mənfi 50-dən 100-ə gəlib 150 metrdir. Onda B nöqtəsi anla, keçən anda sürətini tapanda S bərabərdir. V üstəgəl V0 bölünsün 2 vurulsun T. Bu düsturdan istifadə edəcəyik. Bu düsturdan biz V-ni tapsaq V bərabərdir. Deməli, burada kəmiyyətləri öncə kənardan qeyd edelim. Sonra başlanğıc sürəti 5-dir. T bərabərdir 10-dur. Və S bərabərdir. S bərabərdir x çıxaq x sıfırdan, 100 çıxaq mənfi 50, 150. Və düsturdan düstur alanda alırıq buradan V bərabərdir. 2S çıxılsın V sıfır T bölünsün T'ye. Çünki düsturdan düstur alanda bura 1 yazıb çarpaz vururuq. Yəni çarpaz yazıb buranda T vurulur kəsirin sürətinə olur. VT üstəgəl V0T bərabərdir 2S-ə. Buradan da əgər V-ni tapsaq, 2S çıxaq V0T bölünsün T-dir. Kəmiyyətləri yerinə yazırıq. 2S, yəni 2 vurulsun 150, çıxılsın. V0 5-dir, 5-i 10-a vurduq. 50 bölünsün 10. Kəmiyyətləri yerinə yazanda, deməli, 2-ni 150-yə vurduq. 300. 300 çıxılsın 50 bölünsün 10. Yəni zaman. 250-ni də 10-a böləndə cavab olur 25. A bəndi. S-in V üstəgəl V0 bölü 2 vurulsun T düsturundan istifadə edək. 20-ci suala baxsaq. Şəkildə verilən mayl müstəvi üçün H bölünsün L bərabərdir 2-də 1-dir. 6 kg kütləli cisim A nöqtəsindən B nöqtəsindən bərabər sürətlə qaldıra bilmək üçün lazım olan minimum qüvvəni hesablayın. Burada mayl müstəvi üzərində cismə təsir edən qüvvəni təsvir etməliyik. Yəni, buradakı cismi aşağıya doğru çəkən ağırlığın paralel toplananıdır. Yəni, mg sinus alfadır. Və biz sinüs alfanı tapsaq, alfa buradadır, meyil bucağıdır. Sinüs alfa bərabərdir. Qarşıdakı katet, yəni H bölünsün L, bu da bərabərdir 2-də 1. Və F dartı bərabərdir, F paralel, bu da bərabərdir MJ sinüs alfa. Yəni bu qüvvə ən az paralel toplana bərabər olmalıdır. Burada minimum qiymət deyir. Kəmiyyətləri yerinə yazsaq, M 6 kilogram 60 vurulsun 2-də 1. Cavab olur 30 Newton. Yenə qeyd edirəm, cismi mayl müstəvi üzərində A nöqtəsindən B nöqtəsinə bərabər sürətlə qaldıra bilmək üçün dartı qüvvəsi ən azı paralel toplanana bərabər olmalıdır. Burada sürtünmə nəzərə alınmır, yalnız F paralelə bərabər olsa qaldırmaq olar. F paralel də MC sinüs alfadır. Sinüs alfanın yerinə H bölünsün L yazdım. Yəni, qarşıdakı katet bölünsün hipotenüs. 18. Yer səthindən şaquli yuxarı atılan 4 kg kütləli cismin sürətin zamana nasılı qrafiki verilmişdir. 5 saniyə ərzində impuls dəyişməsinin modulunu hesablayın.
İmpuls değişmesi dedi işte. Burada delta P beraberdi. Ya FT yazarız. Veyahut da ki V vurulsun. Özür dilerim. M vurulsun. V2 minus V1. Bu şekilde de yazabilir. Deməli, FT grafikine getmeye çalışalım. Kütləsi 4 kilogramdır. Aslında bu J verilmediğine göre belə geçsek daha yaxşı olar. Başlangıçdakı impulsu 30 vurulsun 4 çıxılsın. Sondakı impulsu 14 vurulsun 4. Deməli, 30'u 4'e vururuz. Cevap olur 120. 14 4'e vuranda verir 56. Bu da cevap olacak 64. Sonra 21. sual. Yaylı rəqqasdan rəqs edən cismin rəqslərinin amplitudu 2 cm, tam enerjisi 4'tür. Yayın sertliğini hesaplayın. Y tamın düsturunu yazsaq, Y tam bərabərdir. Kx maksın kvadratı bölünsün 2. Buradan K'ını tapanda 2 Y tam bölünsün x maksın kvadratına. 2 vurulsun, tam enerji 4 mikrozu oldu. 4 bravo 10 üstü mənfi 6 bölünsün. X maks 2 santimetredir. Yani sıfır tam %2 metre. 2 vurak 10 üstü mənfi 2 metredir. Kvadrat olan da 4 vurulsun 10 üstü mənfi 4. 4 ile 4 gelir. Cevap kalır. 2 vurak 10 üstü mənfi 2 Newton bölünsün metre. B variantı. Yani tam enerjinin kx maksın kvadratı bölü 2 düsturundan istifadə edilir. 22. sual. Üfüq sədd üzerinde hərəkətdə olan 20 kilogram kütləli cisim üzerinde 10 kilogram kütləli başka bir cisim qoyularsa sürtünmə qüvvəsi necə dəyişir? Sürtünmə qüvvəsini düsturun yazırıq. F sürtünmə bərabərdir. Μmc. Yəni kütlədən düz asılıdır. 20 kilogramın üzerine 10 kilogram qoyanda olacaq 30 kilogram. 30'u da 20'ye bölsək cevap olacaq 1,5. Kütlə 1,5 dəfə artdığı üçün sürtünmə qüvvəsi də 1,5 dəfə artar. Çünki birinci halda sürtünmə 20 μJ-dir. İkinci halda isə 30 μJ-dir. 20'dən 30'a gəlib 1,5 dəfə artır. İkinci sualda izobar prosesdə bir atom ideal qazın daxili enerjinin dəyişməsi 30 joule olmuşdur. Qazın gördüyü işi joule hesablayın. Əslində bu il qəbula bu tip suallar düşməyəcək. Yəni izo prosesləri deməli tətbiqi, termodinamikanın birinci qanunu izo prosesləri tətbiqi düşməyəcək. Amma izobar prosesdən biz əvvəldən bilirik ki, verilən istilik miqdarının 60% daxili enerjinin dəyişməsinə sərf olunur. Yəni delta U bərabərdir 0,6 Q-dür. Buradan da 0,6 Q bərabərdir 30'dur. Q'nü tapsaq 30'u bölürük 0,6'ya verir 50 joule. 50 joule'un 30'u daxil enerjiye gedibsə, deməli gördüyü iş 20 joule'dur. Çünki A' bərabərdir. Q çıxılsın delta U. Və yaxud istəsəz 50'nin 40%-ini tapa bilərsiniz. Verəcək 20. Sonra 24. sual. Kütləsi 20 kilogram olan linç şəkildə göstərdiyi qaydada tarazlıqdadır. Dayağın reaksiya qüvvəsini Newtonla hesablayın. Burada dayağın reaksiya qüvvəsini tapanda bölgülər arası məsafə falan fikir verməyə ehtiyac yoxdur. Çünki əgər 800 Newton burada, 200 Newton buradadırsa, ağırlıq qüvvəsi də F ağırlıq bərabərdir. MJ düsturundan, deməli 200 Newton'da ağırlıq qüvvəsi var. Bunu ortasına, yəni bura qeyd edirik. Dayağın reaksiya qüvvəsini tapanda aşağı çəkən qüvvələrin hər birini topluyoruz. Yəni 800, 100, üstəgəl 200, üstəgəl 200. Cavab olur 1200 Newton. Yəni burada artıq reaksiya qüvvəsini tapanda qolları nəzərə almağa ehtiyac yoxdur. Sırf aşağı çəkən qüvvələri toplamaq lazımdır. 25-ci sual. Kütlələri 3 və 1 kilogram olan bir-birinə bağlanmış cisimlər əks istiqamətdə 20 və 4 Newton qüvvənin təsiri ilə hərəkət edilir. Qüvvələr təsir edir. Cisimlərin bağlandığı ipdə yaranan gərilmə qüvvəsini Newtonla hesablayın. Öncə burada cisimlərin hərəkət təcilini tapsaq, yəni A bərabərdir, F əvəzləyici bölünsün M'dir. Buradan
Ümumi qüvvəni, qüvvələr əks oluna görə çıxılır. 20-dən 4-ün çıxdıq. Bölürük ümumi kütləyə, yəni 4 kiloqrama. 16-nı da 4-ə böləndə 4. Və bu əvəzləyici qüvvənin, yəni 16-nın, birincinin kütləsi 3 kiloqram olduğuna görə 12-si buna sərf olunur. 4-ü isə ikinciyə sərf olunur. Yəni 4 kiloqram bunun özünə görə yaranır. Əlavə olaraq, daha doğrusu 4 Newton özünə görə yaranan qüvvədir. Çünki F bərabərdir MA ilə hesablasaq. Yəni deyək ki, F2 desək, M2 vurulsun A'dır. M2 1 kiloqramdır, vururuq 4'e 4. Əlavə olaraq da F2 bərabərdir 4 Newton olduğuna görə ikisi bir yerdə 8 Newton gərilmə yaradır. Yəni ipdə yaranan gərilmə 8 Newtondur. Gərilmə hər zaman geridə qalanlara görə yaranır. Burada geridə qalan bir M2-dir. 4 Newton M2-nin özünə görə yaranan gərilmədir. Bir də 4 Newton da burada F2 qüvvəsi verir. Ona görə ipdə bu nöqtədə olan gərilmə qüvvəsi, yəni T nöqtəsində olacaq 8 Newton. 26. Maye tam batmış cismin çəkisi 20 Newtondur. Cismin havada çəkisi 50 Newton, ona təsir edən arximet qüvvəsini hesablayın. Ümumiyyətlə, cismin mayedə çəkisi arximet qüvvəsi qədər azalır. Yəni P0 çıxılsın F arximet. Buradan da əgər biz F arximet tapsaq, V arximet bərabərdir P0 çıxılsın P maye. Yəni havadakı çəki çıxılsın mayedəki çəkidir. 50-dən də 20-sini çıxırıq, cavab olur 30. Yenə qeyd edirəm, cismin mayedə çəkisi arximet qüvvəsi qədər azalır. 27-ci sual. Və bu son uyğunluq sualıdır. Bundan sonra situasiyaya baxacağım. Sabit kütləli ideal qaz üzərində aparılmış izoproseslər göstərilmişdir. Uyğunluğu müəyyən edin. Birinci proses, fikir verirsiniz, kinetik enerji sabit, təzyiq artır. Deməli, qaz izotermik sıxılır. Biri aiddir, B bəndir. Çünki təzyiq artırsa həcm azalır, həcm azalırsa sıxlıq artır, bu da sıxılmadır. İkinci qrafika baxırıq, burada təzyiq sabitdir, kinetik azalırsa deməli izobar sıxılır və yaxud da ki izobar soyuyur. A və D variantı. Çünki izobar prosesdə sabit təzyiqdə həcmlə temperatur bir-birinə düz mütənasibdir. Qrafikdə fikir verirsiniz, kinetik azalır. Y kinetik bərabərdir 2 dəvət KT düsturuna görə kinetikin azalması temperaturun azalması deməkdir. Yəni temperatur azalırsa həcm də azalır. Ona görə həm izobar sıxılma, həm də izobar soyuma deyə bilərik. Üçüncü prosesə baxsaq, artıq burada kinetik həcmdən, təzyiqdən düz asılıdır. Bu o deməkdir ki, bu izoxor prosesdir. Çünki izoxorda PT-dən düz asılıdır. Buna izoxor deməli, qızma, bir tək izoxor qızma deyə bilərik. 1-ə B, 2-yə AD, 3-ə də C variantı. İzotermik genişlənmə heç birinə aid deyil. Çatdıq, situasiya tipli tapşırıq. Situasiya sualında, deməli, mələk kütləsi 2 kiloqram olan cismi müəyyən hündürlüklü binadan sərbəst buraxır. Cisim yer səthi ilə mütləq qeyri-elastik toqquşması nəticəsində yerin aldığı impuls, mütləq qeyri-elastik toqquşması nəticəsində yerin aldığı impuls 40 kiloqram metr bölək saniyədir. J bərabərdir 10-dur. Cisim yerə dayanandakı sürətini hesablayın. Mütləq qeyri-elastik toqquşmazsa cisim impulsun hamısını yerə verir. İmpulsun hamısını yerə verdiyinə görə yerə dayanandakı impulsu elə P bərabərdir 40-dır. M bərabərdir 2 kiloqram olduğu üçün yerə dayananda P bərabərdir MV. Buradan da biz V-ni tapsaq, P bölünsün M. 40-ı bölürük 2-yə, cavab olur 20. Yəni cismin yerə dayanandakı sürəti 20 metr bölək saniyə bərabərdir. Burada sualın şərtinin əsas hissəsi budur ki, mütləq qeyri-elastik toqquşduğu üçün yerə dəyir, dayanır. Yəni enerjisinin hamısını, impulsun hamısını yerə verir. 29-cu sual. Cismin düşdüyü binanın hündürlüyünü metrlə hesablayın. Cisim yerə dayananda sürəti 20-dir. Yəni T bərabərdir. Burada T-yə görə tapsaq, kök altında 2H bölünsün J-dir. Və yaxud da ki, V bərabərdir JT. Bu ifadədən T-ni tapsaq, T bərabərdir V bölünsün J. İki ifadəni bərabərləşdirdik. Yəni
2H bölünsün. J beraberdir. V kvadratı bölünsün. J kvadratı. Buradan da alınır ki V beraberdir. Kök altta 2JH'a. Veyahut da ki H beraberdir. V kvadratı bölünsün 2J. Ve burada yere değen andaki sürattir. Yere değen andaki sürati tapmışıq 20. 20'nin kvadratı verir 400. 400'ü bölürük 20'ye. Yani 2J'ye cevap olur 20 metre. Yani cismin düştüğü binanın hündürlüğü 20 metre beraberdi. Biz sadece iki tane T düz durum beraberleştirdik. Yani T beraber bir çapta 2H bölü J ile T beraberdi V bölü J'ni beraberleştirip buradan aldıkça H beraberdi V kvadratı bölü 2J. Veyahut yere 2 saniye çatıpsa T uçuşu yere değende sürate 20 ise demeli T uçuşu 2 saniyede. Bundan da istifade edip JT kvadratı bölü 2'den biz düşme hündürlüğü yani atıldığı hündürlüğü tapabilir. 30. sual. Cismin uçuş müddetini saniyede hesaplayın. Bu ertesinde bundan evvel hallediğimiz sualdı. Yani serbest düşmede T beraber kök altta 2H bölünsün J'di. Kemetleri yerine yazsak 2 vurulsun 20 bölünsün 10. Kök altta 4'ten de çıkır 2 saniye. Uçuş müddeti 2 saniye beraber. Beləcə deməli termodinamikaya qədər hissəni əhatə edən 30 sualı izah elədim. Sizdə də əgər izahın etməyi istədiyiniz sınaqlar varsa PDF-i mənə ya Telegram ya da WhatsApp üzərindən göndərə bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə qədər.